Bu gün Elon Musk'a məxsus olan SpaceX kampaniyası kosmosa Falcon 9 qurğusunu uğurla yola salıb. Uçuş Kaliforniyanın Vanderbilt aviabazasının həyata keçirilib. Bu ekspedisiyanın əsas məqsədi dünya üzərində geniş zolaqlı interneti daha sürətli hala gətirərək bütün dünyanı əhatə etməkdir. Əgər bu layihədə hər şey plana uyğun davam edərsə, 2024-cü ildə kosmosdakı peyklərin sayı 4400-ə çatacaq. Bundan sonra dünyanın istənilən nöqtəsində lazer interneti ilə tam təmin olunacaq. Sürəti isə 1 saniyədə 1 gigabayta çatacaq. Bu xidmətə abunə olmağın qiyməti də açıqlanıb. Layihə rəhbərlərinin bildirdiyinə görə, internetin aylıq abunə haqqı minimum 200 ABŞ dolları olacaq.